Ermənilərin əsir götürdükləri Azərbaycanlı əskərə işgəncə verməsi ilə bağlı görüntülər yayılıb. Biqaz xəbər verir ki, videoda Amin Musayev adlı Azərbaycanlı əskərin yaralı halda əsir götürüldüyü, harasa aparıldığı əks olunub. Əskərimiz dəfələrlə hara aparıldığını soruşsa da, ermənilər buna söyüşlə cavab veriblər. Daha sonra düşmən hərbiçilərindən biri Amin Musayevin yarasının üzərinə basıb.